Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirindən asılı və xəbərin saat 16 olan buraxılışını təqdim edirik. Studiyada Ailədə Fərhad qızı da əvvəlcə anonslara nəzər salacaq. Prezident İlham Əliyev Sofiyada Yunanistanın və Rumuniyanın baş nazirləri ilə görüşdü. Dövlət başçısı İlham Əliyev Yunanistan-Bulqarıstan qaz interkonnektorunun açılış mərasimində çıxış etdi. Prezident İlham Əliyev Çin Xalq Respublikasının sədrinə məktub ünvanladı. Xocalının Fərrux kəndində tapılan məzarıqla bağlı araşdırma davam etdirilir. Ermənistan hökumətinə qarşı iddialar qaldırılmışdır. Və həmin iddiaların irəli sürülməsində istintaq zamanı əldə olunmuş sübutlardan səmərəli istifadə olunur. Daha iki nəfər Tərtərdə minaya düşdü. Yaralıların vəziyyətindən xəbər tutacaqsınız. Ukrayna hərbçiləri Liman şəhəri və ətraf 5 rayonunu nəzarətə götürdü. 4 vilayətin Rusiyaya birləşdirilməsinə dair müqavilələr digər ölkə və beynəlxalq təşkilatlar tərəfindən necə qarşılandı? İndi isə təfərrüatı ilə. Bugün Yunanistan-Bulqarıstan qaz interkonnektorunun açılış mərasimi çərçivəsində Prezident İlham Əliyev Bulqarıstanın paytaxtı Sofiyada Yunanistan Respublikasının baş naziri Kiriakos Mitsotakis ilə görüşüb. Görüşdə enerji sahəsində əməkdaşlıq məsələlərinə toxunulub, bu xüsusda TAP layihəsinin əhəmiyyəti vurğulanıb. Həmçinin Yunanistanla Bulqarıstan arasında istifadəyə veriləcək təbii qaz interkonnektorunun əhəmiyyəti qeyd olunub. Eyni zamanda Azərbaycanla Avropa İttifaqı arasında imzalanmış enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumunun vacibliyi bildirilib. Bugün Yunanistan-Bulqarıstan qaz interkonnektorunun açılış mərasimi çərçivəsində Prezident İlham Əliyev Bulqarıstanın paytaxtı Sofiyada Rumıniyanın baş naziri Nikolay Ionelçuk ilə görüşüb. Görüşdə dövlətimizin başçısı Azərbaycanla Rumuniya arasında münasibətlərin strateji tərəfdaşlıq əsasında inkişaf etdiyini xüsusi qeyd edib. Ölkələrimiz arasında ənənəvi dostluq münasibətlərinin geniş əməkdaşlıq əlaqələrinin mövcud olduğunu bildirib. Başnazir Nikolay Ionelçuk Azərbaycanla Rumuniya arasında əlaqələrin strateji tərəfdaşlıq səviyyəsində inkişafından məmnunluğunu ifadə edib. Müxtəlif sahələrdə geniş gündəlik əsasında əlaqələrin daha da inkişafı üçün böyük imkanların olduğunu bildirib. Eyni zamanda Azərbaycanın Avropanın enerji təhlükəsizliyində oynadığı mühüm rolu xüsusilə qeyd edib. Söhbət zamanı Azərbaycanla Avropa İttifaqı arasında enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumunun imzalanması və bundan irəli gələn məsələlərin icrası baxımından ölkəmizin xüsusi rolu diqqətə çatdırılıb. Eyni zamanda Azərbaycanla Rumuniya arasında kənd təsərrüfatı, neft, kimya, energetika, o cümlədən elektrik enerjisinin ixracı, nəqliyyat, logistika və digər sahələrdə əməkdaşlıq məsələlərinə toxunulub. Görüşdə həmçinin İki tərəfli gündəlikdə duran və qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında geniş fikir mübadiləsi aparılıb. Görüş zamanı toxunulan məsələlər üzrə müzakirələrin davam etdirilməsi üçün aidiyyatı dövlət orqanlarına müvafiq tapşırıqlar verilib. Rumuniyanın baş naziri dövlətimizin başçısını ölkəsinə rəsmi səfərə dəvət edib. Öz növbəsində Prezident İlham Əliyev Rumuniyanın baş nazirini Azərbaycana səfərə dəvət edib. Bugün Bulqarıstanın paytaxtı Sofiyada Yunanistan-Bulqarıstan qaz interkonnektorunun açılış mərasimi keçirilib, Prezident İlham Əliyev mərasimdə çıxış edib. Bulqarıstan prezidenti Rumen Radiyev, Azərbaycan Respublikasının prezidenti İlham Əliyevi digər ölkələrin dövlət və hökumət başçılarını qarşıladı. Yunanistan-Bulqarıstan qaz interkonnektorunun texniki göstəriciləri layihənin əhəmiyyəti barədə video çax nümayiş etdirildi. Sonra çıxışlar oldu. Prezident İlham Əliyev mərasimdə çıxış etdi. Çox sağ olun, təşəkkür edirəm bu təqdimat üçün. Hörmətli Bulqarıstan prezidenti cənab Rumen Radev, hörmətli Avropa Komissiyasının prezidenti xanım Ursula von der Leyen, hörmətli prezidentlər, nazirlər, xanımlar və cənablar. İlk öncə istərdim ki,
öz təşəkkürümü bildirim Cənab Radifə belə bir tarixi mərasimdə iştirak üçün mənə dəvət etdiyi üçün. IGB layihəsi enerji sahəsində olan əməkdaşlıqda çox böyük rol oynayır, xüsusən də Avropaya qaz nəqlinin şaxələndirilməsi istiqamətində. Enerji təhlükəsizliyi istənilən ölkənin milli təhlükəsizlik strategiyasının vacib bir hissəsidir və hal-hazırda olan geosiyasi vəziyyət də bir daha bunun vacibliyini sübut edir. Artıq 2 ilə yaxındır ki, Azərbaycan qazı Avropa bazarından nəql olunur və bugündən etibarən isə Balqaristan nəql olunur və Cənub Qaz Koridoru ən böyük infrastruktur layihələrdən biridir qitədə və bu da enerji xəritəsini, Avropanın enerji xəritəsinin dəyişikliyi gətirib çıxardı. Azərbaycan belə bir vacib Cənub Qaz Koridorunun başlanmasından çox fəxr hissi keçirdir. Cənub Qaz Koridoru və Avropa bazarına yeni marşrutlar vasitəsilə və eyni zamanda yeni mənbələr hesabına qaz nəql edir. Hal-hazırda yeganə mənbə Şahdəniz yatağıdır. Azərbaycan Xəzər dənizində yerləşən sektorunda yerləşir. Bundan sonra isə bir sıra digər yeni yataqların işlənməsinə başlanılacaq ki, bunun da hesabına bizim qaz nəqlimizin həcmi artacaq. Azərbaycan artıq uzun illərdir ki, özünü etibarlı tərəfdaş kimi göstərib, xüsusən də Avropa bazarına neft nəqli sahəsində. İndi isə bugündən sonra qaz sahəsində də tərəfdaş etibarlı mənbəyə çevrilir. Mən istərdim ki, xanım Ursulanın sözlərinə əlavə edeyim ki, bizim strateji əməkdaşlıqla bağlı bu ilin iyul ayında Azərbaycanla Avropa Komissiyasının arasında anlaşma memorandumu imzalandı və bundan sonra yaxın bir dövr ərzində Azərbaycan elektrik sahəsində də Avropa bazarına və eyni zamanda da bizim bu külək enerjisi ilə bağlı resurslarımızın qiymətləndirməsi onu göstərib ki, 157 gigavaytlıq bizim külək enerjisi resurslarımız var və biz indi isə hal-hazırda bu enerji resurslarının Avropa qitəsinə enerji çatdırmanı bağlı danışıqlar aparırıq. Keçən il bizim qaz nəqlimiz təxminən 19 milyard kub metr təşkil edib ki, bunun da 8.2 milyard kub metri Avropaya nəql olunub. Bu o deməkdir ki, əvvəlki illərlə müqayisədə 40%-lik artım baş vermişdir. Bu il isə biz öz qaz nəqlimizi 22 milyard kub metrə çatdırmağı planlaşdırırıq ki, bunun da 11.5 milyard kub metri Avropa istehlakçılarına nəql olunacaq. Artıq qeyd etdiyim kimi, bu ilin iyul ayında Azərbaycan ilə Avropa Komissiyası arasında anlaşma memorandumu imzalanıb, xanım Ursula von der Leyen'in Azərbaycana səfəri zamanı və bu sənəd çox vacib və mötəbər bir sənəddir. Çünki bunun əsasında 2027-ci ildən etibarən biz öz qaz nəqlimizi ən azı 2 dəfə artırmağı, təbii qaz nəqlimizi ən azı 2 dəfə artırmağı planlaşdırırıq və bizim bunu etmək üçün kifayət qədər resurslarımız var. Artıq öz tərəfdaşlarımızla xüsus TANAP layihəsinin və genişlənməsinə bağlı müzakirələr başlamışıq. 16 milyard kub metrdən 32 milyard kub metrə çatdırmasından bağlı, eyni zamanda TAP layihəsində genişləndirməsindən bağlı danışıqlar başlamışıq. 10 milyard kub metrdən 20 milyard kub metrə qədər. Və bunlar olmadan, bu genişləndirmə olmadan əlavə qaz təchizatını həyata keçirmək mümkün olmayacaq. Sonda istərdim ki, Balqaristan xalqını və Yunanistan xalqını belə bir tarixi tədbir münasibəti ilə təbrik edeyim və çox vacib olan bir layihənin yekunlanmasına bağlı təbrik edeyim və IGB layihəsinə uzun müddətli dövr arzu edirəm. Çox sağ olun. Yunanistan-Bolqaristan qaz interkonnektorunun ümumi uzunluğu 182 kilometrdir. Bolqaristanın və Yunanistanın qaz nəqli şəbəkələrini birləşdirir. Interkonnektorun ümumi dəyəri 240 milyon avrodan çoxdur. Xatırladaq ki, IGB Azərbaycanın Şahdəniz 2 yatağından hasil edilən təbii qazı Bolqaristana çatdıracaq. Bu məqsədlə, Bolqaristanın Bulgar Qaz İAİD dövlət şirkəti Şahdəniz konsorsiumu ilə müqavilə imzalayıb. Boru xəttinin illik ötürmə gücü 3 milyard kub metr təşkil edəcək. Perspektivdə bu göstərici ildə 5 milyard kub metrədək artırıla bilər. Beləliklə, Azərbaycan təbii qazı Bolqaristanın tələbatının 25-30%-ni ödəyəcək. Azərbaycan qazının Avropaya nəqli 2020-ci ilin axırında Cənub Qaz Dəhlizinin sonuncu segmentinin TAP-ın işə düşməsi ilə başlayıb. Hazırda Türkiyə, Gürcüstan, Yunanistan, Bolqaristan, Albaniya və İtaliya Azərbaycan qazının alıcılarıdır. Göründüyü kimi, yeni çağırışlar qarşısında Azərbaycan qazına tələbat artır.
Bugün Bulgaristan Prezidenti Rumen Radev'in adından Yunanistan-Bulgaristan Qaz İnterkonnektorunun açılış mərasimində iştirak edən dövlət və hökumət başçıları üçün rəsmi lanç verildi. Prezident İlham Əliyev lançda iştirak edib. Prezident İlham Əliyev Çin Xalq Respublikasının sədri Si Jinpinə məktub ünvanlayıb. Məktubda deyilir: "Hörmətli cənab sədr, 1 oktyabr Çin Xalq Respublikasının yaranması günü münasibəti ilə sizi və sizin simanızda dost xalqınızı öz adımdan və Azərbaycan xalqı adından ürəkdən təbrik edir. Ən xoş və səmimi arzularımı çatdırıram. Son 73 ildə Çin Xalq Respublikası həyatın bütün sahələrində, istər iqtisadi, sosial, elmi, texniki, istərsə də beynəlxalq müstəvidə heyrətamiz nailiyyətlər əldə edərək öz inkişafının keyfiyyətcə yeni mərhələsinə qədəm qoyub. Biz bugün güclü iqtisadiyyata malik, beynəlxalq aləmdə fəal rolu və mövqeyi ilə fərqlənən ölkənizin sizin liderliyiniz altında böyük uğurlara imza atmasının şahidi oluruq. Dost ölkə olaraq Azərbaycan Çinin nailiyyətlərini görməkdən sevinç hissi keçirir. Biz tarixi ənənələrə əsaslanan Azərbaycan-Çin əlaqələrinə xüsusi əhəmiyyət veririk. Məmnunluqla qeyd etmək istəyirəm ki, diplomatik münasibətlərimizin qurulduğu 30 ildə ölkələrimiz arasında dostluq əlaqələri, siyasi, iqtisadi, humanitar və digər sahələrdə əməkdaşlığımız dinamik inkişaf eləyərək strateji tərəfdaşlıq səviyyəsinə yüksəlib. Azərbaycanın suverenliyinə və ərazi bütövlüyünə Çinin dəstəyini yüksək qiymətləndiririk. Azərbaycan da ölkənizin suverenliyini və ərazi bütövlüyünü hər zaman birmənalı şəkildə dəstəkləyib. Hazırda Azərbaycanla Çin arasında bütün sahələrdə, xüsusilə də iqtisadi, ticari, nəqliyyat, logistika, sərmayə qoyuluşu, enerji, kənd təsərrüfatı və humanitar sahələrdə səmərəli əməkdaşlığımızın yeni məzmunla zənginləşməsi üçün yaxşı perspektivlər var. Eyni zamanda biz işğaldan azad edilmiş ərazilərimizdə aparılan yenidən qurma və bərpa işlərində Çin şirkətləri ilə birgə fəaliyyətimizin genişlənməsində maraqlıyıq. İnanıram ki, müxtəlif sahələrdəki, o cümlədən təşəbbüskarı olduğunuz kəmər və yol layihəsi çərçivəsində mövcud potensialdan tam şəkildə istifadə etməklə qarşılıqlı faydalı əməkdaşlığımızı daha da möhkəmləndirərək və dərinləşdirə bilərik. Bu yaxınlarda Şanxay Əməkdaşlıq Təşkilatının Səmərqənddə keçirilmiş samiti çərçivəsində sizinlə keçirdiyimiz görüşü ən xoş təəssüratlarla xatırlayıram. Hesab edirəm ki, apardığımız ətraflı fikir mübadiləsi və müzakirələr qarşılıqlı etimad və dəstək üzərində qurulmuş dövlətlərarası əlaqələrimizin hər tərəfli inkişafına yeni təkan verəcək. Əminəm ki, birgə səylərimizlə Azərbaycan-Çin dostluğu və strateji tərəfdaşlığı xalqlarımızın rifahı və ölkələrimizin maraqlarına uyğun olaraq bundan sonra da genişlənməkdə və möhkəmlənməkdə davam edəcək. Bu əlamətlər gündə sizə möhkəm can sağlığı, xoşbəxtlik, işlərinizdə müvəffəqiyyətlər, dost Çin xalqına daim əminamanlıq və firavanlıq arzulayıram. Hörmətlə İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti. Otuz illik diplomatik münasibətləri olan Azərbaycan-Bulqarıstan əlaqələri uğurla inkişaf edir. Ötən dövrdə iki ölkə arasında energetika, nəqliyyat, yeyinti sənayesi, kənd təsərrüfatı, turizm, informasiya texnologiyaları və humanitar sahələrdə inkişaf edən əməkdaşlıqdan tərəflər məmnundur. Bu məmnuniyyət isə mövcud potensialdan daha səmərəli istifadə etməyə, əməkdaşlığı genişləndirməyə mümbit şərait yaradır. Əməkdaşımız Südabə Cahangirlinin sujetini izləyəcəyik. Azərbaycanla Bulqaristan uğurlu əməkdaşlıq quran dost ölkələrdir. Yüksək səviyyədə olan münasibətlər hər zaman müsbət dinamikası ilə seçilib. İki ölkə arasında əlaqələrin möhkəmləndirilməsində, strateji əməkdaşlıq səviyyəsinə çatdırılmasında dövlət başçılarının qarşılıqlı səfərləri, görüşləri mühüm rol oynayır. İndiyədək imzalanmış ikitərəfli sənədlər, o cümlədən strateji tərəfdaşlıq haqqında birgə bəyannamə, qarşılıqlı əməkdaşlığın inkişafı üçün möhkəm hüquqi baza yaradıb. Bulqaristan Azərbaycanı Cənubi Qafqazda və Qara Dəniz regionunda prioritet, strateji və etibarlı tərəfdaş hesab edir. Ölkələrimiz beynəlxalq təşkilatlar çərçivəsində də uğurlu əməkdaşlıq edirlər. Azərbaycanla Bulqaristanın uğurlu əməkdaşlıq etdiyi əsas sahələrdən biri enerji sahəsidir. Enerji təhlükəsizlik məsələləri bütün dövlərdə mühüm əhmiyyət kəsb edir, ancaq indiki şəraitdə bu əhmiyyət daha da artmışdır. Biz bunu yaxşı dərk edirik, ona görə əlimizdən gələni edirik ki, qaz hasilatını artıraq və tərəfdaşlarımızı təbii qazla təmin edək. Azərbaycan uzun illər etibarlı tərəfdaş kimi xam neftini dünya və Avropa bazarlarına ixrac edir. İndi təbii qazı ixrac edən Azərbaycan bu sahədə də etibarlı tərəfdaş kimi özünü göstərəcəkdir. Cənub qaz dəhlizinin işə düşməsi Azərbaycanı Avropanın enerji təminatında mühüm aktorlardan birinə çevirib. Avropada Azərbaycan təbii qazından faydalanan ölkələrdən biri isə Bulqaristandır. Xüsusilə də Rusiya-Ukrayna müharibəsi fonunda Avropada yaşanan enerji böhranından sonra etibarlı tərəfdaş olan Azərbaycanla əməkdaşlığa daha çox üstünlük verilir. Azərbaycandan təbii qaz tədarükünü artırmaq istəyən ölkələr sırasında Bulqaristan da var. Azərbaycan bizim üçün arzu olunan
etibarlı tərəfdaşdır. Mən çox şadam ki, bu məsələdə də mövqeylərimiz üst-üstə düşür və biz həmin bu praqmatik və səmərəli əməkdaşlığımızı bir çox sahələr üzrə irəli aparmaq niyyətindəyik. Avrasiya Nəqliyyat Dəhlizi layihəsi Trasekada birgə iştirak edən Azərbaycanla Bolqarıstan üçün nəqliyyat sahəsinin inkişafı da prioritet təşkil edir. Bu mənada Bakı-Dibilisi-Qars dəmir yolunun işə düşməsi tarixi əhəmiyyət daşıyır. Layihənin reallaşdırılması Bolqarıstanın Azərbaycan tərəfdən Avropa İttifaqı bazarına giriş kimi, Azərbaycanın isə Bolqarıstan üçün Mərkəzi Asiya regionuna çıxış kimi imkan rolunu daha da artırır. Ötən il ölkələrimiz arasında ticarət dövriyyəsi isə 73 milyon Amerika Birləşmiş Ştatları dolları təşkil edib. Cari ildə isə hədəf daha böyükdür. Südabə Cahangirli, Elnur Orucov, Nübar Rızayeva, ASTV Xəbər. Baş prokurorluqda ölkəmizdə prokurorluq orqanlarının yaradılmasının 104 illiyinə həsr edilən tədbir keçirilib. Baş prokuror Kəmran Əliyev bildirib ki, müstəqillik dövründə prokurorluq mühüm inkişaf yolu keçib. Ulu öndər Heydər Əliyevin təşəbbüsü ilə 1999-cu ildə Azərbaycanda prokurorluq haqqında qanun qəbul edilib. Son illərdə isə prezident İlham Əliyevin göstərişinə əsasən bu sahədə əhəmiyyətli islahatlar həyata keçirilir. Qeyd edilib ki, gənc kadrların yetişdirilməsi əsas hədəflərdəndir. Bu il prokurorluğa qəbul üçün 407 gənc hüquqşünas müraciət edib. Sonda fəaliyyətdə fərqlənən prokurorluq işçilərinə ali rütbə və fəxri fərmanlar təqdim olunub. Xocalı rayonunun Fərux kəndində tapılmış məzarlıqla bağlı araşdırmalar davam etdirilir. Baş prokuror Kəmran Əliyev jurnalistlərə açıqlamasında bu barədə məlumat verib. Kəmran Əliyev beynəlxalq məhkəmələrdə Ermənistana qarşı iddiaların irəli sürülməsində sübutlardan istifadə olunduğunu da diqqətə çatdırıb. İkinci Qarabağ müharibəsindən sonra bir neçə belə cinayət törətmiş şəxsləri tapdıq, istintaqa cəlb etdik, məsuliyyətə verdik və onlar hətta Xocalı soyqırımda iştirak etmiş şəxslərin cinayət məsuliyyətinə cəlb edilməsi, məhkum edilməsi mümkün oldu. Və bu işlərin istintaqının başqa bir üstünlüyü, başqa bir nəticələri də var. O da ondan ibarətdir ki, bildiyiniz kimi Azərbaycan hökuməti beynəlxalq məhkəmələrdə, xüsusən beynəlxalq cinayət ədalət məhkəməsində Ermənistan hökumətinə qarşı iddialar qaldırmışdır. Və həmin iddiaların irəli sürülməsində istintaq zamanı əldə olunmuş sübutlardan səmərəli istifadə olunur. Tərtərdə iki nəfər minaya düşüb. Hadisə rayonun Həsənqaya kəndində 3-cü Safxoz adlanan ərazisində baş verib. Rayon sakinləri 1990-cı il təvəllüdlü Cabbarov Nicat Novruzoğlu və 1976-cı il təvəllüdlü Bayramov Rəfail Köçəroğlu xəsarət alıb. Təbibin məlumatına görə hər ikisi xəstəxanaya sol ayağının baldır nahiyəsinin travmatik amputasiyası çoxsaylı qəlpə yaraları diaqnozu ilə daxil olub. Birinin vəziyyəti ağır, digərinin vəziyyəti isə orta ağır qiymətləndirilir. Ölkənin gələcəyi naminə hətta vəzifəmi itirsəm, məni xain adlandırsalar belə, mən sülh müqaviləsini imzalayacağım. Ermənistanın baş naziri Nikol Paşinyan yerli media müsahibəsində belə deyib. Paşinyanın çıxışından sonra isə bir qrup narazı kütlə etiraz aksiyası keçirib. Ermənistanın birinci kanalına müsahibə verən baş nazir Nikol Paşinyan ölkəsinin çox ağır, dərin siyasi böhranla üz-üzə qalmasını deyib. Jurnalistin sərhəddəki hadisələrdən 17 gün keçməsinə baxmayaraq, niyə hələ də ölən və itkin düşənlər barədə dəqiq məlumatın olmaması ilə bağlı sualından Paşinyan yayınmağa çalışıb. Bildirib ki, bunun üçün institusional mexanizmlər mövcuddur. Bu istiqamətdə işlər aparılır və beynəlxalq qaydalara uyğun olaraq yaxın günlərdə mətbuatda adlar açıqlanacaq. Ölkəsinin imzalanması ilə bağlı nə deyə bilərsiniz? Sualına cavab isə belə olub. Stat, ölkənin gələcəyin naminə lazım gələrsə, hətta mən vəzifəmi itirsəm belə, məni xain adlandırsalar da mən onu imzalayacağım. Bunun üçün ilk öncə tərəflər bir-birinin ərazi bütövlüyünü tanımalıdır. İki gündən sonra Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri görüşərək ilkin sənədlərin hazırlanması istiqamətində birgə razılığa gələcəklər. Statın sonu. Paşinyan 44 günlük müharibədən sonra Ermənistan ordusunda ciddi problemlərin yaşanması, zabitlərin ordu sıralarını kütləvi şəkildə tərk etməsi ilə bağlı sualı cavablandırmaqda çətinlik çəkib. Mənə müdafiə naziri ordu birləşmələrində bu cür problemlərin baş verməsini demir və ya demək istəmir deməklə kifayətlənib. Baş nazirin müsahibəsi yayımlandıqdan sonra Ermənistanın Xarici İşlər Nazirliyinin binası qarşısında bir qrup narazı kütlə etiraz aksiyası keçirib. Aksiyaya siyasi dairələrin nümayəndələri və parlamentdə təmsil edilən müxalifətin deputatları da qoşulublar. Aydın Eyvazov, Nuray Mustafa, ASTV Xəbər. Ukraynada
müharibə davam edir. Bir neçə gündür ki, mühasirədə olduğu deyilən liman şəhərinə Ukrayna ordusunun nəzarəti bərpa etdiyi ilə bağlı xəbərlər yayılıb. Ukrayna böhranı ilə bağlı digər gündəm isə ölkənin 4 vilayətinin Rusiya Federasiyasına birləşdirilməsinə dair müqavilələrin imzalanmasıdır. Bir çox ölkə və beynəlxalq təşkilatlar qərara öz mövqelərini ifadə edib. Rusiya isə məsələyə dair BMT qətnaməsinə veto qoyub. DSV Ukrayna hərbçiləri tərəfindən bir neçə gün əvvəl mühasirəyə alınan liman şəhəri və ətraf 5 rayon nəzarətə götürülüb. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat verib. Rusiya ordusunun orada 2 böyük polkunun və ya 5000 hərbçisinin olduğu bildirilir. Liman Donetsk vilayətinin strateji ərazilərindən biridir. Siyasi gündəmə gəlincə, Avropa İttifaqı, NATO, Böyük Yedili ölkələri və bir çox başqa dövlətlər Ukraynanın 4 regionunun Rusiyaya birləşdirilməsinə dair imzalanmış müqavilələri qəti şəkildə pisləyib. Avropa İttifaqı qanunsuz referendumları və onların nəticələrini tanımadıqlarını bəyan edib. Böyük Yedili ölkələrinin Xarici İşlər Nazirləri də analoji bəyanatdan çıxış ediblər. Bəyanatda Donetsk, Lugansk, Xerson və Zaporojyenin Ukraynanın ayrılmaz hissəsi olduğu vurgulanır. Böyük Yedili həmçinin Rusiyaya qarşı yeni sanksiyaların tətbiq olunacağı ilə bağlı xəbərdarlıq edib. Yeri gəlmişkən, Ukrayna Prezidenti Volodymyr Zelenski 4 regionda referendumların keçirilməsində iştirak etmiş, Rusiya şirkətləri və şəxslərə qarşı sanksiyalar tətbiq etdiklərini bəyan edib. Yeni məhdudiyyətlər bu prosesdə iştirak etmiş digər ölkələrin vətəndaşlarına da şamil olunacaq. Son proseslər fonunda Zelenski ölkəsinin sürətləndirilmiş qaydada NATO-ya daxil olması üçün müraciət etdiklərini açıqlayıb. O, Ukraynanın de facto NATO-nun standartlarına uyğunluğunu artıq sübut etdiyini bildirib. Biz bir-birimizə güvənirik, kömək edirik, bir-birimizi qoruyuruq. Budur alyans. De facto, Ukrayna bunu deyur etmək üçün müraciət edir. Latviya, Litva və Estoniya Ukraynanın NATO-ya tez bir zamanda üzv qəbul edilməsini tam dəstəklədiklərini bəyan edib. Amerika Birləşmiş Ştatları və Kanada da Ukraynanın alyansa üzvlüyünə dəstəyini ifadə edib. Birləşmiş Ştatların dövlət katibi Antony Blinken NATO-ya qoşulmağı can atan və təşkilatın imkanlarını genişləndirə biləcək ölkələrin üzv qəbul edilməsini qətiyyətlə dəstəklədiklərini bildirib. Üzvlüyün sürətləndirilməsi məsələsinə gəlincə, dövlət katibi bunun üçün prosesin mövcud olduğunu və ölkələrin bu prosesi isə riayət edəcəklərini qeyd edib. Bu arada Rusiya, Donetsk, Lugansk, Xerson və Zaporojyədə referendumların keçirilməsini, eləcə də bu ərazilərin federasiyaya birləşdirilməsi qərarını pisləyən qətnamə layihəsinə veto qoyub. BMT Təhlükəsizlik Şurasında keçirilən səsvermədə Çin, Hindistan, Qabon və Braziliya bir tərəf qalıb. Təhlükəsizlik Şurasının 10 üzvü Amerika Birləşmiş Ştatları və Albaniyanın təklif etdiyi qətnamə layihəsini dəstəkləyib. Ukraynanın BMT-dəki daimi nümayəndəsi Sergey Kislitsa bildirib ki, Rusiyanın Təhlükəsizlik Şurasının qərarlarına veto qoymağı bu qurumun beynəlxalq sülh və təhlükəsizliyi dəstəkləməsinə imkan vermir. Fərdə Abbasova, Sabir Qulalov, ATV Xəbər. Xəbərlərimiz davam edir. Hamı onların vətən sevgisindən, qəhrəmanlığından danışır. Şəhidlər hər birimizin qürur ünvanıdır. Bu mərtəbəyə ucalanlardan biri də Fuad Məhərrəmlidir. Anım günündə adına salınan bulaq istifadəyə verilib. Azadlıq, müstəqillik, babalardan miras qalan torpaq uğrunda oğlunu, qızını şəhid verən xalq xoşbəxt xalqdır. Şəhidlik isə müqəddəs məqsəd üçün canından keçməkdir. Vətən müharibəsində qəhrəmanlarımız ömrünü məhz bu amal uğrunda fəda etdilər. Onlardan biri də Fuad Məhərrəmli idi. Əslən Kəlbəcərdən olan Fuad daim vətən sevgisi ilə yaşayıb. Elə hərbi xidmətdə olarkən vətən müharibəsinin başlaması onun ürəyincə olub. Cəbrayıl istiqamətində gedən döyüşlərdə iştirak edərək şücaət göstərib və elə o istiqamətdə də şəhid olub. Yazısı və çəkdiyi bulaq şəkli isə ondan ailəsinə yadigar qalır. Ana, mən Kəlbəcərdə şəhid olmaq arzusundayım. Görərkən Umrovda mənim şəklim ucalsın istəyirəm. Mənim oğlum çox vətənpərvər, vətəni sevən bir oğlu idi. Şəhidlərimiz daim minnətdarlıqla yad edilir, xatirələri əbədləşdirilir. Onun adına salınmış bulaq istifadəyə verildi. Şəhid olmamışdan əvvəl istədiyi kimi. Mərddir, cəsurdur, erməni gülləsinə öz sinəsini verən insandır. Heç kəs qorxmaz, çəkinməz. Ölümündən sonra qəhrəmanımız vətən uğrunda medalı, Cəbrayılın azad olunmasına görə medalı ilə təltif edilib. Aydan Əliyev, Allahverdi Məmmədov, Mədinə Həmidova, ATV Xəbər. Allah bütün şəhidlərimizə rəhmət eləsin.
Və sonda, bugündən Bakıda arıçılıq məhsullarının 22-ci Respublika Sərgi Satış Yarmarkası fəaliyyətə başlayıb. İndi biz yarmarkada olan əməkdaşımız Əntiqə Fərəcovaya bağlanırıq. Salam Əntiqə, yarmarka nə vaxta kimi davam edəcək? Buyurun, sizdən eşidək. Salam, hər vaxtınız xeyir. Sizi Respublika üzrə 22-ci bal yarmarkasından salamlayırıq. Yarmarka bugündən fəaliyyətə başlayıb. Burada 250 fermer öz məhsulunu satışa çıxarıb. Ümumilikdə sertifikasiyadan keçən 120 ton arıçılıq məhsulu satışa çıxarılacaq. Bizim yanımızda deməli Kənd Təsərrüfatı Nazirliyinin şöbə müdürü Vüqar bəy buradadır. Biz istəyirik ki, ətraflı məlumatı özündən öyrənək. Salam Vüqar bəy. Salam, xoş gördük, xoş gördük. Bugündən artıq siz də qeyd etdiyiniz kimi 22-ci Respublika arıçılıq məhsullarının sərgi satış yarmarkası fəaliyyətə başlayıbdır. Bu yarmarkanı əvvəlki yarmarkalardan fərqləndirən bir neçə özəllik vardı. O özəlliklərdən biri ondan ibarətdir ki, bu il yarmarkamızda Azərbaycanın bütün iqtisadi zonalarını təmsil edən fermerlər öz məhsullarını satışa çıxardıblar və eyni zamanda ən çox sayda rayonları əhatə edir yarmarkadakı fermerlər. 50-yə yaxın rayondan olan fermerlər artıq məhsullarını gətiriblər satışa, 3 həftə ərzində məhsullarını satacaqlar. Siz qeyd etdiniz, 120 ton məhsul çıxarılıb, bunların 100 tonu süzmə baldı, 20 ton isə şan çıxarılıbdır satışa. Və nəticə etibarı ilə ilkin müşahidələrimiz göstərir ki, yarmarka maraq böyükdür və təbii ki, günlər keçdikcə daha böyük olacaq. Həftə sonudur və güman edirik ki, şənbə bazar günləri əvvəlki ilərin təcrübəsindən də daha çox vətəndaş yarmarkaya gələcək. Maraq kifayət qədərdir, məhsullar çox keyfiyyətlidir və təbii ki, 400 kiloqram hər fermerə limit müəyyənləşibdir məhsul çıxartmaq üçün və həmin məhsullar qida təhlükəsizliyi agentliyinin laboratoriyasında analiz edilib və diastaza göstəricisi və digər göstəriciləri normativlərə uyğun olan məhsulların satışına icazə verilibdir. Və əvvəlkilərdən fərqli olaraq bu il arıçılarımız tərəfindən çox az sayda laboratoriya analizləri aşağı olan məhsul olubdur və o məhsullar yarmarkaya buraxılmayaraq ambarlarda saxlanılır. Yarmarkanın sonuna qədər ambarlarda saxlanılacaq və yarmarka bitdikdən sonra artıq fermerlərə geri təhvil veriləcək. İnşallah fermerlərimizi təbrik edirik. İldə bir dəfə bu yarmarka həm də bizə, bizim bu hörməti arısı dostlarımızın hamısını bir yerə yığmaq, onlarla görüşmə fürsəti verir. Arzu edirik ki, satışları yaxşı olsun, bir il ərzində çəkdikləri əziyyətin əvəzini görsünlər. Təşəkkür edirik, bəli, bu həm də arıçıların bir həmrəyliyidir. Bu il bal yarmarkası həm də ona görə mötəbərdir ki, ilk dəfə olaraq Laçın və Kəlbəcər balda yarmarkada təmsil olunur. Elə istəyirəm ki, yanımızda Laçınlı fermer var, onun da fikirlərini öyrərək. Zəhmət olma sözünüzü təqdim edin. Həsənov Sabir. Baxın, necə hissdir 30 ildən sonra Laçın balı satışa çıxarılacaq? Necə istərdir? Möhtəşəm bir hissdir. Allah şəhidlərimizə rəhmət eləsin, Allah ordumuzu qorusun. Çox gözəl bir hisslər yaşadıq. Getdik oranın məhsulundan, getdik insanlara verilik tadına baxırlar, alırlar. Çox sağ olun hər şeyə görə. Allah prezidentimizə canı sağ eləsin. Hər şeyə görə təşəkkür edirəm. Sağ olun. Bəli, elə bu da bir fürsətdir. Kim əgər Laçın, Kəlbəcər balı, ümumiyyətlə, Respublikamızın bütün zonalarının balından almaq, dadmaq istəyirsə, yolunu yarmarkadan salsın. Bizim bu saata çatdıracaqlarımız bunlar idi. Söz sizdədir. Əntiqə, sizə və müsahiblərinizə təşəkkür edirik. Fikirlərinizi bizlə bölüşdüyünüz üçün. Hörmətli tamaşaçılar, Azərbaycan Televiziyasının efirindən asılı xəbərin saat 16 olan buraxılışını izlədiniz. Sağ olun, salamat qalın.